Necə bilirsiniz, Ramazan ayında oruç tutan adam, yəni fərz orucunu tutmusansa, kimsə səni söyürsə, sən deyirsən ki, mən orucam, inni saim. İnni saim. Yəni, mən oruç tutmuşam. Yəni, bu Ramazan ayında, misal üçün, nəsə hadisə olsa, kimsə, misal üçün, söyürsə və ya nəsə belə bir hadisə ilə üzləşsən, sən söyüş-söyməyəsən deyə, cavab qaytarmayasan deyə deyirsən ki, inni saim. Mən orucam. Lakin burada sual çıxır. Nafilə orucu tutanda, nafilə orucları, Ramazan deyil, vacib orucular deyil, misal üçün 1-ci, 4-cü gün orucularını, 13, 14, 15 və s. digər nafilə oruclarını tutanda, kimsə səni söyərsə, sən inni saim, mən orucam deyə bilərsənmi? Yoxsa bunu gizlədirsən, hətta riya olmasın. Yəni, burada riya təhlükəsi var axı. Yəni, var Ramazan orucu, o vacibdir, yəni hamı saxlamalıdır orucu. Amma var nafilə oruclardır. Yəni, sən burada ixlası güdmək daha layiqdir. Yəni, sən insanlardan gizlətməlisən ki, orucsan, nafilə olduğu üçün. Aydındır. Yəni, bu zaman nafilə orucları tutanda inni saim demək olarmı? Yəni, mən orucam. Bu barədə 3 məşhur görüş var. Alimlər ixtilaf ediblər. Nafilə oruclarında mən orucam sözünü demək olar mı? Kimsə səni söyərsə. Birinci görüş odur ki, sən mən orucam sözünü nəfsində, özün özlüyündə deyirsən, lakin dilvə gətirmirsən. Yəni, inni saim sözü özün özünü, yəni içərdə deyilir, lakin dillə tələffüz olunmur. Və bu, bəzi hənəflərin və bəzi maliklərin və bəzi şafillərin, həmçin bəzi həmbəllərin görüşüdür. İkinci görüş odur ki, sən dillə deyirsən yalnız fərz oruclarında, vacib olan oruclarda, nafilə oruclarında isə nəfsində, yəni içərdə deyirsən o sözü. Yəni fərz oruclarında deyirsən inni saim, nafilə oruclarında yalnız öz nəfsində, yəni dilə, yəni dillə tələffüz eləmirsən. Bu ikinci görüşdür və bu görüş həmbəllərdə mövcuddur. Üçüncü görüş odur ki, sən mən orucam sözünü, yəni inni saim sözünü mütləq şəkildə demək olar, istər Ramazanda fərz oruclarında, istərsə də nafilə oruclarında. Yəni mütləq şəkildə inni saim sözünü demək olar, istər nafilə orucu olsun, istər fərz orucları. Və bu üçüncü görüşdür. Bu görüşü deyənlərdən bəzi hənəflər olub, həmçin bəzi maliklər və şafirlərdə daha güclü, əqva, daha güclü olan görüşdə budur və həmçin bəzi hənəflərin və Şeyxülislam İbn Teymiyyə rahimehullah bu görüşü daha üstün sayıb və tərcih etdiyi görüşdür. Allahu ələm, yəni haqqa daha yaxın olan da məhz bu sonuncu, üçüncü görüşdür, hansı ki bunu İbn Teymiyyə tərcih edib. İxlasla.com saytı tərəfindən təqdim olundu.